Feminizm cinsi əlaqə qorxusudur və qadınların özlərindən asılı olmayaraq yaratdıqları bir psixoloji bir problemdir. Lakin vaginizmdən əziyyət çəkən xanımlar bugünkü gündə çoxdur. Vaginizm problemi yaşayan qadınlar illərlə bu problemdən əziyyət çəkirlər və bu problemin məhz vaginizm olduğunu belə bilmirlər. Amma hansı ki biz bunu 3 gün, 5 gün ərzində tam olaraq bu problemi aradan qaldırırıq. Bu zaman, bu xəstəlik zamanı, cinsi əlaqə zamanı, yəni qadınlarda əzələlərdə bir spazm baş verir. Əlbəttə ki, bu burada üzvi bir prosesin, üzvi bir xəstəliyin olmasından yox, bu sırf funksional bir prosesdir, yəni burada psixoloji problemdir. Vaginizmin müalicəsini adətən psixoloqlar cəhd edirlər müalicə etməyə, lakin psixoloqla müalicə olunacaq bir xəstəlik deyil. Məhz vaginizmlə məşğul olan ginekoloqlar vardır ki, burada həm psixoloji, həm ginekoloji olaraq yanaşı ikisi